Gürcüstan mətbuatının yaydığı son məlumata əsasən, Azərbaycanla quru sərhədlərin açılması istiqamətində ciddi danışıqlar aparılır. Biz sərhədlərimizi qonşularımızla açmışıq. Hava nəqliyyatı ilə də hərəkət edən sərnişinlərlə bağlı məhdudiyyət ləğv edilib. Azərbaycan tərəfinin bu məsələdə addım atmaması bizi sözün əsl mənasında düşündürür. Pandemiya bitmiş sayılır. Yoluxma sayı da tamam azalıb. Yoxlama keçid məntəqələri təşkil etməklə quru sərhədləri açmaq olar deyə Gürcüstan Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunur. Məlumat üçün xatırladaq ki, Azərbaycan 2020-ci ilin mart ayından etibarən qonşu ölkələrlə quru sərhədlərini bağlayıb. Hazırda 20 mindən çox Azərbaycan vətəndaşı sərhədlərdə çətin durumda qalıb.